Salam. Dəyərli izləyicilər, 3 sotda 130 kvadrat şəxsi tikili evimizin, 4 otaqlı evimizin təqdimata gəlmişik. Birbaşa qapı məhəlləyə açılır. İşıq sayğacı, qaz sayğacı gördüyünüz kimi var. Su burada quyu suyudur. Yəni işığı, qazı var, suyu da quyu suyudur. Toyuqlu düzəli gördünüz. Həyətində belə ağaclarına qədər palma ağacı səhv eləmirəmsə, hər bir şey var. Bu giriş hissənin betonunu da veriblər. Buraları bağ kimi nəzərdə tutub. Evin arxası, sağı, soluna hər tərəfdən keçid var. Yəni bu tərəfdən də, digər tərəfdən də keçid var. Yerdən kürsülüdür, podvala girmək olur. 130 kvadrat 4 otaqlı evdir. Paket damdır. Daxil olaq evin daxilinə sizi tanış eləyək. Girdiyi belə bir koridor sistemidir. Arsa 3 metrəyə yaxın, 2,80 belə koridor neydir. Burada bir qonaq otağı, arxada bir detski otaq, geniş belə bir mətbəx. Yəni ölçülər həqiqət çox genişdir. Sanitar qovşağı qoşa daşla tikilmiş evdə ən əsas və iki dənə də arxada yataq otaqları. Evimiz bir daha qeyd edirəm, qoşa daşla tikilmiş evdir. Sadəcə biraz təmir işi qalıb. Qiymət 43 min. Real müştəri endirim də var.